Qəzalar zamanı ziyan görən tək avtomobillər olmur, həm də yol təsərrüfatı ciddi ziyan görə bilir. Amma dəymiş ziyanın ödənilməsi təmin edilmədiyindən təmir illərlə gecikir. Xüsusən dayanacaqların ziyan görməsi daha çox sakinləri qış aylarında çətin vəziyyətdə qoyur. Əməkdaşımız Vüqar Ağayevin dayanacaqlara vurulan ziyanla bağlı süjetini təqdim edirəm. Son illərdə paytaxt ərazisində insanların rahatlığı və təhlükəsizliyi üçün müxtəlif tədbirlər həyata keçirilir. Bunlar sırasında piyada keçidləri, müasir tipli avtobus dayanacaqları da daxildir. Söz gedən dayanacaqlar monitorlarla təchiz olunur ki, bununla sakinlər avtobusun intervalını öyrənə bilərlər. Təbii ki, saz vəziyyətdə olarsa. Sadaladığımız bu və digərləri insanların rahatlığı və təhlükəsizliyi üçün nəzərdə tutulub. Lakin bir çoxu bunları ya anlamır, ya da anlamaqda çətinlik çəkir. Bunu paytaxt ərazisində bir sıra dayanacaqların düşdüyü vəziyyət əsasında demək olar. Müşahidə apardığımız ərazilərdə bunun şahidi olduq. Bəzi yerlərdə dayanacaqların şüşələri qırılıb, bəzilərində hətta monitorlar yoxa çıxıb. Ən maraqlısı isə dayanacağın zibil qabı əvəzinə istifadə olunmasıdır. Mədəniyyət sevənlərdir, qanacaqsız, mədəniyyəsi, düşüncəsi zəif olan adamlardır. Onları gərmələmək lazımdır. Dövlət bu qədər xərc çəkir. Nəinki onlar yol nişanlarının bərabər çoxlu xərclər çəkilir, pul tökülür, düzəldirlər. Amma istifadə etmək vaxtı zamanı gəldi. Mən evlatlarımla bu dayanacaqda durmaq imkanım yoxdur. Ona görə ki, yağış yağır, bunun havası var, soyuq hava şəraiti var. Burada istifadə etmək üçün, biz insanlar üçündür. Sadəcə onları, onu qıranı, sındıranı tapıb cəzalandırmaq, həddən artıq ciddi cəzalandırmaq lazımdır ki, bu insanların istifadəsi üçündür. Təbii ki, dayanacaqların bu hala düşməsində digər bir səbəb isə baş verən yol nəqliyyat hadisələridir. Səbəbindən asılı olmayaraq istənilən halda dövlət əmlakinə zərər vuran şəxs cərimələnməli və dəymiş zərər ödənilməlidir. Avtomobil əgər gedib avtobus dayanacağına zərər vurubsa, avtobus dayanacağı sıradan çıxıbsa, sözsüz ki, onun dəymiş zərərin ödənilməsindən bağlı, əlbəttə ki, bu tam həcm ödənməsə də, sığorta şirkətləri də orada müəyyən məbləğ qeyd olunur ki, hansı məbləğə dək onu sürücünün əvəzindən həmin sığorta şirkəti ödəyir. Amma ondan qalan digər məbləğ yəqin ki, həmin sürücü tərəfindən ödəniləcək. Dayanacaqlar dövlət tərəfindən ayrılmış pul hesabına sakinlərin rahatlığı və təhlükəsizliyi üçün quraşdırılır. Buna görə də hər bir vətəndaş onu qorumalı və digərlərindən də bunu tələb etməlidir.